Civələnib nə qarşımda durubsan? Canım sənə qurban, ay sarı köynək. Mələksən çıxıbsan cənnət bağından. Heç kim olmaz sənə, tay sarı köynək. Doymaq olmaz iş və qəmzə nazından. Hələ kəklik kimi xoş avazından. Yel vurdur bəndin atlı üzündən. Elə bildim doğdu, ay sarı köynək. Gözəlsən tərifin düşüb mahala. Zər kəmər yaraşır qaməti dala. Ləv qönçə, dişinci, yanağın lala. Çəkilib qaşların yay sarı köynək. Gərdənə yaraşır qızıl həmayil. Görənin ağlını eyləyib zayıl. Həsrətin çəkənlər olubdur sayıl. Yığır qapılardan pay sarı köynək. Tuti dilli sərbi boylu salatın. Yoxmu mərhəməti bu səltənətin? Göndər gəlsin ələsgərin xələtin. Eyləmə əməyin zay sarı köynək.